Azərbaycanın tanınmış müğənnisi Şəbnəm Tovuzlunun Tbilisinin Ponicala qəsəbəsində keçirilən toy mərasimində dollar yağışına tutulması və ardından ona bahalı qızıl üzük hədiyyə olunması bu ilin aprel ayında sosial şəbəkələrdə geniş müzakirə olunmuşdu. Həmin ailənin üzvü indi narkotik əməliyyatı çərçivəsində saxlanılanlar arasındadır. Daxili İşlər Nazirliyinin son günlərdə həyata keçirdiyi geniş miqyaslı anti-narkotik əməliyyatlar çərçivəsində Ponicalada daxil olmaqla Tbilisi və regionlarda bir sıra şəxslər saxlanılıb. Nazirliyin məlumatına görə, iyunun 24-də səhər saatlarında keçirilən xüsusi polis əməliyyatları nəticəsində narkotik cinayətlərdə iştirak edən 18 nəfər saxlanılıb. Onlardan bəziləri narkotik vasitələrin satışında, digərləri isə qanunsuz əldə edib saxlamaqda ittiham olunur. Yeni Daxili İşlər Naziri Gela Geladze əməliyyatla bağlı keçirdiyi brifinqdə bildirib ki, toplanmış sübutlar saxlanılan şəxslərin narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə sistemli şəkildə məşğul olduqlarını təsdiqləyir. Onlar narkotiklərin müxtəlif yerlərə yerləşdirilməsi, müştərilərə məlumat ötürülməsi, eləcə də əlbəəl və digər üsullarla satışını təşkil ediblər. Saxlanılan şəxsləri 20 ilədək və ya ömürlük azadlıqdan məhrum etmə cəzası gözləyir. Daxili İşlər Nazirliyi bildirir ki, ölkədə narkotiklərin qanunsuz dövriyyəsinə qarşı mübarizə qətiyyətlə davam etdiriləcək.